Salam, sizi yeni bir videomdan salamlayıram. Hər birinizi xoş gördüm, gözəl izləyicilərim. Bu günləri lobiya salatı hazırlayacağım. Lobiya salatları çoxdur, yəni fərqlidir. Bu dəfə isə bir başqa fərqli lobiya salatı hazırlayacağım. Bunu adətən Gürcü mətbəxində istifadə edirlər. Yəni Gürcü mətbəxindən daha çox hazırlayırlar. Ona görə də elə bu dəfə də yəni Gürcü mətbəxinə müraciət etmişik, belə deyim. Lobiya götürmüşəm, biraz qoz, biraz da ət, didilmiş ət. İstəsəniz mal əti də götürə bilərsiniz, istəsəniz döş əti də götürə bilərsiniz. Qozu belə xırda-xırda qızlar doğrayıram. Yəni zövqə görədir. Yəni istəsəniz biraz artıq edə bilərsiniz, istəsəniz yəni normasında. Mən normasında götürmüşəm. Kasanın başı yarım belə qoz götürmüşəm. Gördüyünüz masanın üzərindəki kasanın başı yarım qoz götürmüşəm. Bir belə boşqabda lobya, yəni qara lobya. Bir də əsas ona dad verən qırmızı soğandır. Qırmızı soğan yəni ona bir xüsusi bir dad verir. Yəni ağ soğan o qədər də yaxşı olmur. Ona görə qırmızı soğanla istifadə etmişəm. Qırmızı soğan çox gözəl ona dad verir. Həm də rənginə də bir qırmızı rəng qatır, belə deyim. Çox gözəl olur qızlar. Yəni etməmişsə də edə bilərsiniz. Həm yüngül, həm dietik, həm də yəni çox ağır deyil. Bəzən elə olur ki, salat edirik, yəni ağır olur, tutumlu olur. Yox, bu yüngül salatdır. Əsl yayın, yazın belə deyim, salatıdır. Mən çox sevirəm. Uşaqlar da sevdilər. Yəni siz də hazırlaya bilərsiniz. Yeməklərinizin yanında çox gözəl, yəni süfrələrinizdə çox gözəl bir zövq verəcək, belə deyim. Qozu doğrayandan sonra döşü də didmişəm, hazır qoymuşam. Yəni tez hazır olan bir salatdır. Ani vaxtında, yəni lobyanız varsa da, elə tez bir zamanda, tez qonağınız gələrsə də və yaxud da bir yeməyin yanında salat istəyirsinizsə də tez hazırlaya bilərsiniz. Çox da gözəl dadı var. Bir də buna əsasən göylərdən petruşka vururam. Kişniş, bir də petruşka. Yəni buna nə çüyüd getmir. Kişniş çox da vurmuram. Əgər olarsa da 1-2 dənə, olmazsa da yəni əsas ona dad verən elə petruşkadır. Cəfəri, biz petruşka deyirik. Yəni cəfəri, siz cəfər yəni vura bilərsiniz cəfəri. İstəsəniz zövqə görə 1-2 dənə belə yəni dəstə də deməzdim. Yəni 2 dənə kişniş vura bilərsiniz. Yəni çox gözəl dadlıdır. Elə buna dad verən o göyərtisindən qırmızı soğanıdır. Mən elə istəyirəm. Bilmirəm. Bəlkə də indi hazırlasanız siz onu başqa bir yəni ərzağında daha çox deyirsiniz ki, ona dad verən odur. Amma mənə görə onun qırmızı soğanıdır. Ümumiyyətcə mən salatlarda qırmızı soğanı çox sevirəm. Adi çoban salatında belə, yəni çox sevirəm qırmızı soğanı. Yeməklərdə də, yəni yeməklərin yanında da belə qırmızı soğanı sevirəm. Nəinki ağ soğanı. Qırmızı soğanda, kababda belə bir başqa dad var. Mən elə hiss edirəm. İndi bilmirəm, səhv deyirəm. Bəlkə də yenə deyirəm, zövqlər müxtəlifdir. Hərə bir cürə, məsələn, hərənin ağız dadı bir cürədir. Ona görə zövqlər müxtəlifdir. Sizlər də bir başqa, yəni siz ağ soğanı daha çox sevə bilərsiniz. Mən qırmızı soğanı. Yəni yenə dediyim kimi zövqlər müxtəlifdir. Kim necə istəyir, edə bilər. Əsasən buna qırmızı soğan yəni gedir. Yəni reseptində qırmızı soğandır. İstəsəniz YouTube-da da siz araşdıra bilərsiniz. Belə bir kasada ət götürmüşəm. Mən mal əti götürmüşəm. Siz istəsəniz toyuq əti də götürə bilərsiniz. Bir boşqabda belə lobya, qara lobya bişirmişəm, hazır qırağa qoymuşam. Elə bir boşqabda götürdüm, yəni tökdüm. Elə yəni lobyası çox olanda dadlı olur qızlar. Çox da asan bir yəni reseptdir, asan hazırlanan, yəni belə deyim, asan hazırlanan bir salatdır.
Siz istəsəniz soğanın üzərinə, yəni doğrayandan sonra qırağa qoyub duz, yəni sirkə də vura bilərsiniz ki, acılığı ölsün. Yəni yəni çox acılı istəməsəniz elə də edə bilərsiniz. Onda soğanın acılığı ölür. Biraz rəngi solur. Mən çox vaxt etmirəm, amma yəni etdiyim vaxtlar da olur. Sizlər necə qızlar? Sizlər də yəni bir dietik salatlara üstünlük verirsinizmi? Yüngül salatlara üstünlük verirsinizmi? Bilirəm, mayonezli salatlar da yaxşı olur, amma biraz mayonezli salatlar ağır olur, tutumlu olur. Ona görə yəni yay aylarında adətən belə yüngül salatlardan istifadə etsək daha yaxşı olar. Həm həzmə rahat getmək üçün, yəni rahat olmağımız üçün mənə elə gəlir belə yüngül salatları etsək daha yaxşı olar. Əgər sizlər də fərqli salatlar edirsinizsə də mənim üçün maraqlı olar. Rəylərdə yazıb mənə də deyərsiniz. Düzdür, YouTube-da çox salatlar var, çox reseptlər var. Mən də elə deyim ki, elə ora baxıram, oradan götürürəm. Yəni və yaxud da kimdənsə görürəm, kimdənsə öyrənirəm. Mən onu heç vaxt yenə deyirəm, eyib saymıram. Baxıram, sınayıram. Əgər yaxşı olursa da, yəni hər zaman da yəni reseptlə bir yaddaşımda olur ki, bunun resepti hər zaman da edirəm. Bunu hər zaman edirəm, xoşum gəlir. Tək birinci dəfəm deyildi, hər dəfə də edirdim. Prosta yəni kanalımda yox idi. İstədim sizlərlə də çəkim paylaşım. Bəlkə də kimlərəsə bir fikir olar, maraqlı olar. Yəni götürüb hazırlaya bilər. Mən yenə deyirəm, öyrətmək məqsədi ilə çəkmirəm. Sadəcə bir fikir olaraq, yəni bir videomda həm bir kanalımda bir video olaraq çəkdim, həm də bir fikir olaraq paylaşdım ki, əgər gənc xanımlarımız yəni bilmirlərsə də baxıb öyrənə bilərlər. Soğanları da nazik halqavari doğrayın ki, nazik olsun ki, yəni biraz da əlinizdə ovuşdurasınız, tel açılsın, belə deyim. Yəni biraz ölüşkənləsin, həm də ki, yəni ağızda çox xırçıllamasın. Gördüyünüz kimi sirkədə vururam. 2 qaşıq sirkə götürmüşəm. Üzərinə biraz da duz tökürəm ki, yəni ölüşkəsin, yəni tam belə xırçıtılı olmasın. Əgər yenə deyirəm qızlar, kanalıma hələ də abunə olmamışsa da, kanalıma abunə olmağı, like atmağı hər birinizdən gözəl izləyicilərim gözləyirəm. Sizdən bir dəstəyim, yəni dəstəyinizə ehtiyacım var. Sizdən bir istəyim də odur ki, əgər kanalımı hələ də abunə deyilsə də, bəyənməmişsə də, like atmamışsa da hər birinizdən gözləyirəm və yaxınlarınızla bölüşməyi hər birinizdən bir xahişim var ki, hər biriniz yaxınlarınızla bölüşəsiniz ki, mənim də kanalım böyüsün. Mən də abunə sayımı, sizlərin sayəsində abunə sayımı, saatımı tamamlayım ki, yenə də o kanalımı qaldırım yuxarı, 1000 abunəliyimi tamamlayım. Sizlərin sayəsində mən həvəslənirəm. Sizlərin sayəsində yəni videolar çəkməyə yəni həvəsim artır. Daha da maraqlı videolar çəkmək istəyirəm. Daha da gözəl videolar çəkmək istəyirəm. Və baxıram yəni abunə sayım azalanda biraz həvəsdən düşürəm ki, yəni bu qədər düzdür deyirsiniz ki, özün üçün əziyyət çəkirsən, amma əziyyətimi dəyərləndirməyəndə mən də həvəsdən düşürəm. Sizlərdən hər birinizdən xahiş edirəm ki, mənim kanalıma dəstək olub, mənim kanalımı qaldırasınız. Mən də o səviyyəyə çatım, yəni abunəliyimi tamamlayım, baxış saatımı tamamlayım. Sizlərə daha da gözəl videolar çəkim, sizlərə daha da gözəl, maraqlı, yəni kanalımda görmək istədiyiniz maraqlı videoları çəkim, paylaşım. Bir də onu demək istəyirəm ki, siz rəylərdə, yəni mənim üçün maraqlı olar, hansı tərzdə videolar çəkməyimi istəyirsinizsə də, o tərzdə videoları mənə yaza bilərsiniz. O tərzdə videolar çəkərəm.
paylaşaram. İstəsəniz mağazalar haqqında deyə bilərsiniz, istəsəniz yeməklər haqqında. Yəni mənim üçün maraqlı olar ki, siz hansı tərzdə videolar izləyirsiniz, hansı tərzdə videolar bəyənirsiniz. O tərzdə də videolar çəkim, yəni paylaşım. Sizlər də sevə-sevə izləyəsiniz, gözəl izləyicilərim. Mən soğanı qızlar belə gördüyünüz kimi əlimlə biraz ovuşladım. Çox da yox. Yəni çox da əzməyə ehtiyac yoxdur. Suyunu belə sıxıram, qatıram. Yaxşı qarışdırandan sonra yəni duzunu da, istiotunu da gördüyünüz kimi tökdüm. Yenə deyirəm, zövqlər müxtəlifdir. Siz istəsəniz istiotunu az edə bilərsiniz, istəsəniz yəni çox edə bilərsiniz. Bizdə uşaqlar yəni acılı sevdiyi üçün mən biraz artıq etmişəm. Ona görə də yenə dediyim kimi siz özünüzdən asılıdır. Yəni normasında da edə bilərsiniz. Sadəcə bizim uşaqlar istiotlu yedikləri üçün mən biraz artıq etmişəm. Duru yağ. Yəni o duru yağı da çox qatmıram qızlar. Çox da yağlı olanda ürək bulantısı verir. Yəni yağlı çox da yağlı sevmirəm. Ona görə də elə yağlı etmədim. Normal yağında. Mənim əlimin altında limon yox idi qızlar. Siz istəsəniz limon da sıxa bilərsiniz turş məzə olmaq üçün. Sadəcə mənim əlimin altında yəni limon yox idi deyən limon vurmadım. Əlinizin altında varsa da, istəyirsinizsə də, yəni turş məzə istəyirsinizsə də, yəni limon da sıxa bilərsiniz. Sadəcə mən vurmadım. Olan halında vururam. Turş məzə mən sevirəm deyən, ona görə çox vaxtda vururam. İndi əlimin altında olmadığı üçün yenə deyirəm, mən vurmadım. Belə qızlar, mən hazırladım. Çox da gözəl oldu. İstəsəniz siz də hazırlaya bilərsiniz, təyam edə bilərsiniz. Əgər xoşunuz gələrsə də hazırlayıb yenidən mənim videomun altında rəyləri hər birinizdən gözləyirəm, əgər bəyəndinizsə də. Belə, sağ olun, Allah amanında qalın. Növbəti videolarımda görüşənə qədər göz haqqınızı halal edin, gözəl izləyicilərim. Yenə deyirəm, hər birinizin fikirləri mənim üçün maraqlı olar. Hər birinizi də rəylərimdə gözləyirəm. Kanalıma abunə olmağı, like atmağı, gözəl izləyicilərim, hər birinizdən gözləyirəm. Mənə dəstək olmağınızı sizdən gözləyirəm. Sizdən bir xahiş edirəm ki, mənə dəstək olun. Mənim kanalımı yenə də o səviyyəyə gətirək, çatdıraq ki, mən də abunə sayımı çatdırım. Baxış sayımı çatdırım. Sizlərin sayəsində həvəslə yenə videolar çəkməyə başlayım. Baxıram biraz videolarım gec-gec olur, biraz həvəsdən düşmüşəm. Ona görə sizlərin dəstəyi ilə məni o həvəsə yenidən çatdırasınız. Sağ olun, Allah amanında qalın.